çağ ağacı idi, Kanadamın. Biz dedi, Ağuz püzə haqqında qapdaşıq bunu. Püzə çiçək. Am püzə donlaşındıdan başıma. Am püzə çiçək. Bu məqsədini istifadə qardan. Qadimət oluşun. Çay haqqında idə qalmaq qapdaşıq bunu. Biz yox, həmə handala donamın. Handalı, həm püzi. Püzi handalı oradan. Am çiç düz qardan çəmik o. Ağ qədim bu toluşun, ən püzək o, cürə bə cürə babutamın kadaluzin başıyın boftaşını, termoniku qata, zambülü, kavuyu və deyəkənən həmi səndaşın dedəm, düzə yu həmə handıla kurun xayli ver, yu bə tarafa da həmə püzər əməndaşın dedəm. Aman çəmə qədim qələ milli çarvatım bən dəyü qana püri. Düzə sədik yəqəm və istibadə qardanın ancaq hər halda miyən başıma nəşündüm ki, bu püzə çiçək. Aməhəm.